Vəkilimizə, Adil müəllim mənim dəyərli dostumdur, qardaşımdır və Azərbaycan xalqının da ən dəyərli millət vəkili və Azərbaycan xalqının ən hörmətli insanıdır. Bizə bura göndərdiyi, bizi bura göndərdiyi, bizə dəstək oldu və sizlər orada bizə bu dəstək olarsa da biz də burada ruhla işlədik. Bunun üçün, Müslüman, sizdə, sizin nəzdinizdə orada sola xalqımızda hamısına minnətdarlığını bildirmək lazım. Allah ayrıca kömək olsun. Mən də Adil müəllimin, Adil Əliyevin komandasının üzvü olaraq bu işdə hər zaman gurur duyduğumu, xalqımın, millətimin, dövlətimin xidmətində olan insanların yanında könüllü olaraq olmağımı özümə fəxr, şərəf duyuram. Allah ordumuzu, dövlətimizi, Türk dünyasını qorusun. Allah Cumhuriyyətimizi qorusun, millətimizi qorusun. Ordumuzu varsın. Sağ ol. Abi.